Adopo SMM komandası təqdim edir. Yepyeni və unikal bir layihə ilə qarşınızdayıq. Bu, ölkəmizə təhsil sahəsində ilklərdən biridir. Bütün tələbələrin sevimli kanalı olacaq Adopo TV qarşınızdadır. Onlayn Adopo TV televiziyası ilkin mərhələdə YouTube platforması üzərindən fəaliyyətə başlayacaq. Onlayn televiziyanın fərqləndirici xüsusiyyətləri bu platformanı mütəxəssislər üçün fikir mübadiləsi məkanına, tələbələr üçün isə elm, təhsil, mədəniyyət və ictimai sosial həyata dair zəngin mənbəyə çevirəcək. Adopo TV-nin fəaliyyət istiqamətləri tam fərqlidir. Operativ yayım. Canlı yayınlarda mütəxəssislərlə təhsil gündəmi və yeniliklərin müzakirəsi. Maraqlı rubrikalar, universitet həyatından xüsusi buraxılışlar. Spesifik mövzularda mükəmməl verilişlər. Təhsil icmaları. Elmi, pedagoji, maraqlı məlumat videoları. Tələbə dünyası bölümü. Tələbə öz fəaliyyət tribunası. Müsahibələr, reportajlar və daha onlarla yenilik.